Quru sərhədlərin bağlı olmasından təkcə müəyyən qrup insanlar əziyyət çəkmirlər. Bəs 10 milyonluq əhalinin mənafeyi necə olsun? Tutaq ki, quru sərhədləri açdıq. Bəs məsuliyyəti kim daşıyacaq? Qərarı verəndən sonra xəstəliyin qabağını almağın məsuliyyəti kimdə olacaq? Deputatda ya nazirdə, bəlkə ekspertlərdə? Bu məsuliyyəti daşıyan operativ qərargahdır, dövlətdir, hakimiyyətdir. Deyəsən, çox tez yaddan çıxdı qapanmalar və itkilərimiz. Cənab Prezident də dedi ki, sərhədləri bağlı saxlamaqda düz edirik. Açılsa, yenidən problemlər qalxacaq. Yolxanların sayı 5-6 nəfərə düşmüşdü. İndi isə 150 nəfəri keçib. Bu say 2000, 5000 olsa nə olacaq? Yenə ölümlər artacaq, səhiyyə təzyiqə məruz qalacaq. Hökumət 100 dəfə düşünüb, bir dəfə addım atır. Pravda saytı xəbər verir ki, bu sözləri millət vəkili Rüfət Quliyev deyib.